Vaşinqton Dövlət Universitetinin tədqiqatçıları yoluxucu xəstəliklərə səbəb olan Salmonella və E. coli kimi bakteriyalar arasında bakterial vampirizm adlı yeni xüsusiyyət aşkar edib. Araşdırmalara görə E. coli və Salmonella kimi bakteriyalar bağırsaq və həzm sistemində qan dövranına daxil olaraq ölümə səbəb olur. Alimlər müəyyən edib ki, həyati təhlükəsi olan qan dövranı infeksiyalar vasitəsilə bakteriya kimi qanımıza daxil olur. Bu, insan qanında bakteriyaların qida kimi istifadə edə biləcəyi bir molekul L-serin amin turşusu olduğu üçün baş verir. Tədqiqatçılar bu fenomeni bakterial vampirizm adlandırıb. Eyni zamanda alimlər iddia edir ki, qanında bu bakteriya olan insanlar vampirə bənzər xüsusiyyətlər nümayiş etdirir.